Ər arvadının qatilinə çevrilib. Qanlı hadisə Zərdabın Yarməmməd Bağı kəndində baş verib. İzləyək. 33 yaşlı Akşin Aslanov həyat yoldaşı 23 yaşlı Ruxsanə Aslanovanın başını kəsərək öldürüb. Kənd camaatı da deyibdi ki, balta başını kəsəndən sonra əlində fırlayırmış. Camaat görübdü ki, əlində baş var mənə. Uşaqlar da qorxusundan harasa qaçıbdı, 3 dənə körpə uşaq. Ondan sonra gəlib polis sistem işçiləri hamısı tutmuşdu. Mərhumun qohumlarının sözlərinə görə, rayon ərazisində şəxsi təsərrüfatların birində çobanlıq edən Akşin Aslanov son vaxtlar ailənin qayğılarına biganə yanaşıb. Ehtiyac içərisində olan ailəyə qonşular kömək eləyib. Bunu eşidən Akşin gecə saatlarında evə gələrək 3 az yaşlı övladının gözü önündə həyat yoldaşına balta ilə vurub. Onun ölmədiyini gördükdə isə daha bir zərbə ilə başını bədənindən ayırıb. Baş çatmır da, gedən başı çatmır. Dəlidir, dəli. Mən nə bilim o dəlidir, mən ona qız verərdim. Məhkəməyə, naçarı miliçəyə. Xəbər verib ki, mən bu gündə əlim turluyub ora, özə sovandı filan yerdə, çıxıb xəbər verib. Həmən gədiyə, ərinə. Xəbər verib ki, səni tutacaqlar. Qız şahit verib. O da gəlir, baltanı götürüb harada çağır, bilmirəm onu. Akşin Aslanov bundan öncə 2 dəfə ailə həyatı qurub. Onun sonuncu nigahdan 3 uşağı var. Faktla bağlı Zərdab rayon prokurorluğunda cinayət işi başlanılıb, araşdırma aparılır. Oradan da son dərəcə acınacaqlı və dəhşətli bir ailə dramını izlədik. Dəm qazı yenə də can alıb, Şəmkirdə qaynana dünyasını dəyişib, gənc gəlini isə xəstəxanalıq olub. Tovuz və Şəki sakinləri isə göbələkdən zəhərləniblər.